Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Axşamaz xəbər verir ki, bu sözləri aparıcı Elgiz Əkbər həmkarı Üvira Qarayevanın Astar YouTube layihəsində deyib. O illər əvvəl yayınlanan Toy Olsun evlilik proqramının bağlanma səbəbini açıqlayıb. Elgiz aparıcının verilişlərdə pullar yığılırdı. Sosial şəbəkələrdə yazıldı. Araşdırıldı ki, pullar mənimsənilir. Yaradıcı heyətin ya da televiziyanın cibində qalıb sözlərinə mənim adımı orada gördünüz. Necə danışım? Allahdan qorxuram. Mənim həyatda bircə qızım, balam var. Təsəvvür edin, başqa insanın xəstə balasının pulunu gətirin balama xərcləyirəm. Bilirsiniz, bu dəhşətdir, faciədir. Elgiz bildirib ki, onu imkansız kimi göstərməyə çalışırlar. Soft TV-yə getmişdim, aparıcılar 350 minlik maşınla gəlirdi. Acından ölən aparıcı deyiləm.